Salam. Salam. Memarlıqda ən sevdiyiniz tikili hansıdır? Yəqin ki, Köln katedralı olar. Nəyə görə? Çünki 600 ilə yaxın davam edib tikilişi və gotik üsulun şaheseri hesab olunur və üzərindəki incə detallar indiyənə qədər qorunub saxlanıb. Çox gözəl, çox sağ olun. Təşəkkürlər. Ən sevdiyim tikili Bakıdakı Xalça muzeyidir. Çünki forması bükülmüş xalçaya bənzəyir və memarlığın sərginin mahiyyətini və milli mədəniyyəti necə əks etdirməsi çox xoşuma gəlir. Əla, çox sağ olun. Çox sağ olun. Parisdə yerləşən Galeria Lafayette binasıdır. Nəyə görə məhz bu? Art Nouveau üslubunda işlənilir. Özəl bir memarlıq üslubuna malikdir. Çox maraqlı, çox sağ olun. Sağ olun. Memarlıqda ən sevdiyiniz tikilini deyə bilərsiniz? Məncə buna aid eləyə bilərik Sagrada Familiyanı. Nəyə görə məhz bu tikili? Məncə bu yekun olmamış bir memarlıq əsəridir və bu bir əsr boyunca bir möhtəşəm bir əsərə çevrilə bilər. Çox maraqlıdır, çox sağ olun. Sağ olun. Barselonada olan Sagrada Familia həm tamamlanmamışdı, həm də çox gözəl dizaynı vardı. Sizi ən çox təəccübləndirən tikilinin adını deyə bilərsiniz? Düşünürəm ki, bu Almaniyanın Bavariya vilayətində yerləşən Neuschwanstein qalası ola bilər. 18-ci əsr memarlığına aid bu qala nağılvari görünüşə məxsusdur və dağların zirvəsində yerləşir. Həmçinin qəribə təzadüf bundan ibarətdir ki, bu qala 18-ci əsr memarlığı olmağına baxmayaraq müasir dövrün texnologiyaları, telefon xəttləri və s. təmin olunmuşdur. Çox maraqlı, çox sağ olun. Xoşdur, buyurun.